bir bizneslə məşğul olmaqla nə qədər qabağa gedə bilərsən ki, sən orada yenilik eləməsən. Yəni məndə uşaq vaxtı bizim binada evin altında bir dənə market var idi. Hamı ona şey deyirdi, Elxanın marketi, Elxanın marketi. Çünki Elxan satıcı idi orada. O da onun yiyəsi var idi, marketin, Elxanın yox, yəni marketin yiyəsi var idi. O da çox imkanlı bir adam idi. Yəni bütün məhəllə onu bilirdi ki, o imkanlı bir adamdır da. Nəyə görə? Çünki bir dənə yeri var idi. Onun da böyründə bərbərlər var idi. Hamı bilirdi ki, o bərbərlərin yeri də bunundur. O market də bunundur. Marketdə dediyim, nə bilim, 3-ün 3-ə bir yer idi. Belə qabağı da belə pilləkəndən üstünə malları düzmüşdü də. O vaxt ki, elə şeylər yox idi da. Böyük marketlərdir. Hamı fikirləşirdi ki, bu, yəni fikirləşmirdi. Həqiqətən o vaxt çox var, yəni imkanlı adam idi. Çünki hamının, bütün məhəllənin ona borcu var idi da. Hamı gedirdi ondan nisiyə götürürdü. O da özü gəlmirdi heç vaxt. O Elxan, hamı Elxan tanıyırdı satıcı kimi. Hamı da deyirdi Elxanın marketi, Elxanın marketi. Gedirdi, götürdü. Balaca da yer idi. Yəni üstündən neçə illər keçib, bəlkə də bir 20 il keçib. Bir dəfə həmin məhəllədən keçirim, gördüm ki, elə market elə həmin boyda da qalıb. O kişi həmən ki, Elxan yoxdur, Elxan başqa yerə gedib, kişinin özü işləyir orada, tanıyırdım onu. Baxsan, balaca bir yerdir, malları da o qədər deyil. Böyründə bir dənə yekə hansısa market açılıb, rahat marketində biraz qabaqda da. Bu da oturub orada həmən yerdə, yəni ki, özü satır. İndi fikirləşirəm, deyirəm ki, o vaxtlar bu elə bir insan idi ki, adam fikirləşirdi ki, bütün mikrorayon bunundur da, yəni o mikrorayon da Türklərdə var da, buraların ağası budur da. Yəni indi baxırsan ki, çox belə, yəni elə də nüfuza, gücə malik bir insan deyilmiş də.